Sənan Həsənoğlu var, jurnalist. Bu gün mənə zəng eləyib. Gəncədə cəza çəkmə müəssisəsindədir. Tez-tez danışır, deyir, dəqiqəsi 1 manatdan danışıram. Dəhşət. Sonra mənim çox yaxın tanıdığım adam İqbal bəy avtoqəza ilə həbsxanada idi. Çıxıb indi ağır vəziyyətdə xəstəxanada sirrozdur. Neçə-neçə belə adamlar tanıyıram ki, həbsxanalarda zülm eləyirlər, karsa salırlar, döyürlər, ağır vəziyyət. Adam həbsxanaya sağlam girib xəstə çıxır. Ve işle təmin olunmur həbsxanadan çıxdığı için. Bu həbsxana reabilitasiya məsələsi mərkəzləri çox olmalıdır ciddi bununla bağlı. problemdir Azərbaycanda. Bugün bu yaxınlarda üzr istəyirəm. Cənab Prezident de açılışında iştirak elədi. Yeni həbsxana deyəsən istifadəyə verildi. Savunçu Çox rayonları yaxşı arasında, şəraitdə bəli. falan ama oradaki içerideki vəziyyəti danışmaq lazımdır ki, mən adamlar o gün bir ana gəlib belə belə ağlayır ki, deyir evladım sağlam 20 neçə yaşında həbsə girib çıxıb nədir ancaq 240 neçə gün karşı olub həbsxanada gündədir 35 dubinka vururlar karşıda yatana gündə 35 dubinka ermənisiz siz cəmaatı döyüb öldürürsünüz orada xəstəxanalara salırsınız.